Əhalinin çənt təsərrüfatı və ərzaq məhsullarının tələbatının yaxşılaşdırılması, bazarlarda süyni qiymət artımının qarşısını almaq məqsədi ilə Sumqayıt şəhərində hər həftənin şənbə və bazar günləri çənt təsərrüfatı məhsullarının satış yarmarkası təşkil olunur. Bu dəfəki yarmarka bayram qabağı şəhər əhalisinin çənt təsərrüfatı və ərzaq məhsullarına artan tələbatının daha dolğun ödənilməsi və istehlakçıların seçim imkanlarının artırılması məqsədi ilə keçirilib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcdov 42-ci məhəllədə yarmarkaya gələrək alış-veriş üçün yaradılan şəraitlə məhsulların keyfiyyəti və qiyməti ilə yaxından maraqlanıb, həm satıcılarla, həm də alıcılarla söhbət edib. Qeyd edək ki, hazırda Sumqayıt şəhər icra hakimiyyətində yaradılan komissiyanın üzvləri tərəfindən qiymətlər nəzarətdə saxlanılır. Yarmarkalarda satılan məhsulların keyfiyyətinə, istehlak üçün yararlı olmasını, qiymətlərin tənzimlənməsinə nəzarət edirlər. Yarmarkanın ərazisində Nəzarət Toksikologiya laboratoriyası və Baytarlıq nəzarət xidmətinin əməkdaşları tərəfindən tibbi müayinələr aparılır. Bununla belə baş verə biləcək Qeyrəgə onların halların qarşısını almaq üçün müəyyən tədbirlər görülür. Yarmarkada müxtəlif növ ərzaq məhsulları, o cümlədən meyvə tərəvəz, balıq, toyuq, süd məhsulları, həmçinin müxtəlif növ və bol çeşiddə çərəzlər satışa çıxarılıb. Məhsullar bazar qiymətlərindən orta hesabla 30-35% ucuz satılır. Buraya respublikanın bütün bölgələrində yetişdirilən yerli məhsullar gətirilib. Yaradılan şərait və satış qiymətləri ilə bağlı sakinlər razılıqlarını bildiriblər qeyd edə ki, bayram yarmarkaları şəhərin 10-cu mikrorayon və 42-ci məhəllə ərazisində fəaliyyət göstərir. Şəhər rəhbəri adiata qurumlara yarmarkada süni qiymət artımının qarşısını almaq və daimi nəzarətə saxlanılması üçün ciddi tapşırıqlarını da verib. Elvin Qudratov, Şəmsistan Fikrətli Elbro İsmayilov, Dünya TV